Vahid Əhmədovun yerinə görək kim seçilə bizim sabiq millət vəkilimiz. Fərqli idi. Seçildiyi Quba rayonundan. Həmişə insanların yanında olmağa çalışırdı, daha doğrusu Qubalıların. Qubalılar işləyimə görə onu çox sevirdi. Mərkəzi Seçki Komissiyası sentyabrın 1-də 7-ci çağırış Milli Məclisə seçilmiş, keçirilmiş daha doğrusu növbədən kənar seçkilərin yekun nəticələri açıqlanıb. Və 59 saylı Quba seçki dairəsindən deputatlığa namizə Məhər Rəmzadə Əlibala Səttəroğlu deputat seçilib, yaptandı da. Amma mən gözləyirdim ki, Vahid müəllimin adı burada görünəcək. Təəssüf ki, Vahid müəllimin adı görünmədi. Və qeyd edək ki, uzun illər deputat kimi fəaliyyət göstərən Vahid Əhmədov bu seçkilərdə könüllü olaraq namizədliyini geri götürmüşdü. Həmin dairədən, yəni 59 saylı Quba seçki dairəsindən deputatı Vahid Əhmədov 3-cü, 4-cü, 5-ci və 6-cı çağırış Milli Məclisinin deputatı olub Vahid müəllim. Və indi geri götürdü və bu sentyabr ayının 1-də keçirən növbədən kənar seçkilərdə iştirak etmədi. Amma Vahid müəllim fərqli deputat idi. Fərqli deputat idi. Daima qubalıların yanında olmağa çalışırdı, onların problemini həll etməyə çalışırdı. Deyirdilər, çox sadədir, səmimidir. Bilmirəm, belə deyirdilər. Amma mən millət vəkillərinin o səmimiliyi, sadəliyi gözləmirəm. Bilmirəm, deyirlər, Vahid müəllim fərqli bir millət vəkili idi, deputat idi. Məsəl üçün, qubalıların hansısa bir problemlidir, Milli Məclisdə çalışırdı ki, ictimailəşdirsin, çalışırdı, həllini tapsın. Təəssüflər.